Bununla bağlı fikirlerim bir maçın kazanacağım baş maçı. Yunus Sen'e bir söz verir. Buyurun sana. Bilirsiniz ki, bütün futbol azarkeşlerinin birinci növbədə futbol çempiyatı açılışına təbrik edirəm. Bugünlərdə Inter komandasını oynadık. Bilirsiniz ki, bizim komandada biraz cavanlar idi əksəriyyəti. Ama Inter komandası da UEFA'da çıxış edən komandamız idi. Buna baxmayaraq, bu oyuna yaxşı hazırlaşmışdır və rəqibimizi yaxşı analiz eləmişdik, düzgün analiz eləmişdik. Və qalib gəldi, sevinirik. Qarşıda çətin oynadığımız gözləyir. Rəqib komandamıza uğurlar arzu edirəm. İnşallah gələcək onlara hazırlaşmaq. Cavan uşaqlara da bayaq dedim ki, biz de heyətimiz bilirsiniz ki, əsasən də gənclərimizdir. Gənclərimiz də bugünləri həqiqətən, yəni ki, biz axır bu həftələri biz gənclərlə ilə danışıqlarımız da oldu, məşq proseslərində onlarla söhbətlərimiz oldu. Gənclər də bugünləri özlərini doğurdular, yaxşı tərəfdən doğurdular. Və ümidlər doğurdular. Biz də inanırıq ki, gələcək oyunlarımızda da ümidlərimizi doğurlar. Sağ olsun. Sağ olun.